Deyirəm qardaş, bu qədər intelligent bir adamla yol yoldaşı olmuşsa, ne yaxşı rastual deyil, qaldır çıxmıyım ben. Bəxtin yaba getirir. Hə, pristav bir tane ki, buna yol gedirsən. Ne danışacaq, düz. Ancaq sual verici, adıya tutsun, özünlə nə apararsan? Qızıl balıq tutsun, ondan ne istəyərsən? Özü hansı mutfilm personajını oxşatsın? Mutfilm, hala. Özü cırtdan deyə bunun. Hələ bilirsən, suallara doğru cavabı var. Yox. Cırtdan məhəl uşaqların hərfliyi, divi atıb bizi göydə aldadar. Ən cavab doğrudan. Görürsən, adıya geçsin, nə aparmaq lazım?